YouTube kanalımıza abone olun. Sabah Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, şimal-qərb küləyi gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq. Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq.